O bayaq bir məsələ anons eləmişdik, danışmışdıq haqqında. Soda tapılmır, qəhətə çəkilib. Soda yoxdur. Yedirsən mağazadan soruşursan, soda yoxdur. Hətta sosial mediada sodanı gizli-gizli laxtan satanlar var ki, istəyirsiniz mən sizə soda təşkil edeyim də. Yəni belə şeylər adətən Sovet vaxtında o belə deyək də mağazalarda bolluğun olmadığı dövrlərdə altdan-altdan kimsə nəsə satanda eşidirdilər. Yaxşı, bu soda nə oldu ki, belə qəhətə çəkildi? Niyə bunu bu qədər çox aldılar? Hara getdi soda? Artıq bir neçə gündür ki, marketlərdə çay sodası yoxdur. Qida əlavəsindən şirniyyat və un məmulatlarının bişirilməsində istifadə edən, eləcə də bəzi müalicəvi prosedurlar məqsədi ilə qəbul edən insanlar bu məhsulun yoxa çıxmasından təşvişə düşüblər. Şirniyyatda işlədirəyim, mən məsələn mədəm xəstədir, mən oyunu axşamlar bir stəkan içməsəm olmur, bir qaşıq dökürəm hə. Hətta iddialara görə hazırda çay sodası əldə 2-3 manata satılır. Elanlarda məhdud sayda olması da bildirilir. İnsanlar qiymətin süni olaraq qaldırılmasına etiraz etsələr də, çoxları bir daha o sodadan tapa bilməyəcəyini ehtiyat edərək baha qiymətə almağa da razıdır. Hazırda həddindən artıq azdır, demək olar ki, bir 80% azalıbdır. Müəyyən işbazlar əldən ələ alıb bunu baha qiymətə satırlar, belə bir problem var. Çay sodası qısa müddətdə iri marketlər şəbəkəsindən tutmuş, xırda məhəllə mağazalarına kimi yoxa çıxıb. Həm söhbət olduğumuz satıcılar bu məhsulun idxalçı firma tərəfindən gətirilmədiyini deyirlər. Sizə nə vaxtdan qutarıb? Bir aydan çoxdur. Ümumiyyətlə tələbat var mı? İstəyənlər var mı? Çoxdur, çox adam gəlir. Soruşu yoxdur, çox yerdə yoxdur. Var idi, dünən qutarıb. Nə vaxt qutarıb o? Bir, iki həftə olar. Gətirmirlər? Yoxdur, firmada yoxdur. Tələbat var mı? İstəyənlər var mı? Hə, soruşurlar, çox soruşurlar. Bəli, gördüyünüz kimi son günlər sosial şəbəkələrdə və saytlarda çay sodasının marketlərdə yoxa çıxması ilə bağlı yayılan xəbərlər öz təsdiqini tapır. Həqiqətən də marketlərdə çay sodası yoxdur. Amma tələbat böyükdür, insanlar almaq istəyir. Bəs maraqlıdır, bu çay sodasının ölkəyə gətirilməsində yaranan fasilə nə ilə əlaqədardır? Məsələyə aydınlığı gətirmək üçün ölkəmizə soda gətirilməsini həyata keçirən şirkətlərdən biri ilə əlaqə saxladıq. Şirkətin direktoru bu qida qatqısının mağazalarda tapılmamasının səbəblərini aydınlığı gətirdi. Məlum oldu ki, keçmiş SSR-yə daxil olan bütün dövlətləri çay sodası ilə təmin edən Rusiyanın Başqırdistan kimyəvi istehsal zavodudur. Bir müddətdir o zavodda təmir işləri gedir. Məhz bu səbəbdən müəyyən problemlər yaranıb. Bu zavodda yenidən qurma işləri gedir. Zavod fasilələrlə işləyir. Bizə fasilələrlə göndərir. Təxminən Azərbaycanın aylıq satışı 70-80 ton arasındadır. Bir də keçən il az almışıq. Ona görə də bu il satışda fasilələr baş verib. Şirkət direktorunun sözlərinə görə artıq sözü gedən zavodda təmir yekunlaşmaq üzrədir. Bir neçə günə yanvar ayı üçün nəzərdə tutulan məhsullar Azərbaycana gətiriləcək. Yəqin ki, növbəti aydan bu problem həllini tapacaq. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyindən verilən məlumata görə isə çay sodası ilə bağlı quruma hər hansı şikayət daxil olmayıb.